İlin az qala 365 günü iş başında olan çör adamı komandası yay qış demədən yollarda, çəkilişlərdədir. Bu dəfə isə yolumuz cənub bölgəsinədir. Bu yerlərin əsrarəngiz gözəlliyini görməyə, qeyri-adi insanlarından söz açmağa, tarixindən danışmağa gəlmişik. Salamun aleyküm, hoş geldik. Sağ olun, sağ olun. Sirkən Milli Parkına səfər edin, bizim üçün çox xoşdur. Sağ olun, sağ olun, sağ olun. Əziz izləyicilər, yəqin ki, buranı görəndə gördünüz ki, biz haradayıq. Bax, saat bu dəqiqə, saat 9-dur, biz Hirkan Milli Parkındayıq. Biz söz vermişdik ki, Cənub bölgəsinə bir neçə səfərimiz olacaq və bu səfərlərdə biz sizə Hirkan Milli Parkı haqqında ətraflı məlumat edək. Adınız nə idi? Ramin Kişiyev. Bax, Ramin Kişiyev qardaş parkın işçisidir. Yəni, biz Dorsun Emili Raminlə əlaqə saxladıq. Sonra Ekologiya Təbii Sərvətlər Nazirindən icazə aldıq və bizə icazə verirlər ki, girin, gəzin, çəkin, göstərin. Biz çöldəyik, bizi izləyin. İndi gedək. Lənkəran və Astara rayonlarının ərazisini əhatə edən Hirkan Milli Parkı 2004-cü ildə yaradılıb. Ərazisi 40.358 hektardır. Ərazinin çox hissəsi meşə ilə örtülüdür. Burada ən isti aylarda orta temperatur 27 dərəcə olur. Bu nehrədir belə? Bəli, nehrə kimidir. Bu meşə arısıdır. Bu təmiz vəhşi arısıdır. Bunu meşədən gətirmişik. İndi bu nə bu saxlayır? 2 dənədir burada. İndi bunun içində bal var? Bəli, bəli. Qarı, bunun içində arılar hardan girir? Arılar da qabaqdan. Qabaqda gəlir. Tən görmə ya, bu nətər? Mən birinci dəfədir belə şey görürəm. Hə, bunun da burada. Hə, bir buradan girirlər. Bəs yaxşı, bunu çıxardanda onun içində belə taxtalar olur. Bəli, tüstü ilə. Yox, taxta olun içində, obur içində yığır, bax pətəklər kimi bağlayır orada. Yerdə pətəklər içində bağlayır. Bir yoxu çıxardanda belə qırağını kəsirsən, o nehrənilə bilsin ki. Bəli, bəli, onun dadı başqa olar. Bu da elədir, hə? Bəli, bu damızdır. Bu adına məsələn saxlayan vardı, bu meşədə. Bu əvvəllər bilirsən nəyə oxşuyur? O malqarıya oxur düzəldirlər, ona oxşuyur. Bəli, bəli. Eləmi? Ha, deməli, ən təmiz bal budur. Yəni, onlar... Tüstü burada yoxdur, tüstü ilə gələ çıxardasın. İndi bir söz deyim, bax, bundan bir neçəsini düzəldi, aparıb tutaq ki, qoydun meşədə bir yerdə də. Bal olacaq orada. Bal təbii ki olacaq. Çünki bu heç bir qulluq görmür. Bu sırf özü-özünə qulluq edən bir arıdır. Bunun üstündə nədir? Ağacın qabığıdır. Ağac qabığındandır. Ha, elə bildim, dəridir. Bura zəngin faunası ilə də fərqlənir. Asiya bəbiri, qonur ayı, zolaqlı kaftar, canavar, susamuru, vaşaq, cüyür, maral, çöl donuzu, tirəndaz, çaqqal, porsuq, meşə pişiyi, tülkü bu yerlərin daimi sakinləridir. Milli parkın ərazisində 117 növdə quş nümunələrinə rast gəlmək mümkündür ki, onların da 68-i burada məskunlaşıb. Qardaş, göğərçinlə bu, nədə o, qartaldır? Bəli, onlar öyrəşiblər. Onlar öyrəşiblər, bir-birindən burada yaşamaya öyrəşiblər bəli. Çox, özü bu maraqlı bir şeydir. Qartalla göğərçin, qartalla göğərçin bir yerdədir. Artıq onları bıraqsan da görəcəksən ki, gəlib tapır bunu, gəlib öyrəşiblər, bir-birindən mehribançılığı çağırır. Bəs indi o, acı beləsəm onu yemir. Xeyr, çünki onlar mehribandır bir-birindən. Onda balaca vaxtı bir yerdə olur. Balaca vaxtında bir-birindən özü öyrəşiblər. Və bunlar nə sort çoxlardır bunlar? Yazılı bu çoxlardır. Yazılı? Bəli, Japon çoxlardır. İpək tüklü Japon çoxlardır. Neysə, bu maraqlı çoxlardır, bunun küçüz adı biraz belə. İndi bir söz deyəmək, Eramə. İndi biz hansı marşırı tüzürək? Biz Xambulan marşırına biz gələcək. Xambulan marşırı. Orada çünki sırf neşəliklər, başarılarlar və Xambulanın ətrafında. Bilirsən, əziz izləyicilər, Xambulan, yəni... Az adam tapılar ki, bu haqda eşitməsin, amma çoxlarınız istəyər ki, orada olsun. Gəlilə Xambulandan başlayaq onda. Göldən başqa nə görəcəyik? Göldən başqa orada sırf meşəliklər, ondan əlavə olaraq şəlalarlar və tarixi abidələrimiz olur.
Tarixi abidələrdir var. Və orada o qiymətli ağac növlərindən. Bəli, qiymətli ağac növlərində hamısı olardı meşənin ərzində. Sırt meşələdə var. O bu nə ağacıdır? Bax indi burada işləyirsən. O evkaliptdir. Evkalip? Mən evkalip bunu bilirdim. Bax bu bu sortunu görmüşəm. Bundan başqa görməmişəm. Onun rəngi nəsə başqa evkalipdir. Bəli, bu bizənəcə Hirkanda bitib. Hələ biz bunu saxlamışıq orada. Evkalip ağacı. Yəni hər yerdə bitmir də o, hə? Hər yerdə yox, hər yerdə bitmir. Meşədə buna rast gəlmək olur, var, yoxsa? Var, meşəlikdə var. Meşəlikdə var, hə? Mən bilirəm ki, bu ağac çox qiymətli bir ağac növüdür. Həm özdə bunun yağından da çox təbabətdə də istifadə edirlər. Hətta, belə deyək də, apteklərdə bundan, bunun yağlarından istifadə olunur. Və bir də bildiyimə görə, əgər həyətdə bu ağacdan çoxlu əkərsənsə, o həyətdə ağcaqanat az olur. Avqust ayında yağışın bir ayrı ləzzəti var. Günün qızmarında günəş bir anlıq buludların arxasında gizlənir və sanki göydən yerə nur səpələnir. Dumduru Xambulan gölünə yağan yağış o qədər xoş hisslər yaradır ki, saatlarla oturub gözünü bu mənzərəyə dikmək, onun sehrindən ayrılmaq istəmirsən. Hə, əziz dostlar, axır ki, biz gəlib Xambulana çatdıq. Doğrusunu deyim, ilk görünüşdən Xambulan məni özünə heyran elədi. Hardasa bir növ Göy gölü xatırlatdı, amma nəzərə alsaq ki, Göy gölün yəni sahili sıldırım qayalıqdır, amma burada sıx meşəliklərlə örtülübdür. Onu da nəzərdə çatdırım ki, Xambulan Lənkəran şəhərinin mərkəzindən, bax, mən durduğum yerə düz 20 kilometrdir. Sadəcə olaraq 7-8 dəqiqəlik, 10 dəqiqəlik yoldur. Çünki yollar superdir. Yəni, çətinlik çəkmədən istənilən avtomobillə bura gələ bilərsiniz. Yayda əsasən cənub bölgəsinin, hətta şəhərdən olan insanların ən çox dincəldiyi yerlərdən biri, bax, bura Xambulan gölüdür. Bizim bura gəlişimiz elə ilk, bax, gölün qırağında dayanmaqla hava çox sərinlədi və gözəl bir yağış başladı. Və biz də qərara gəldik ki, yağışa fikir vermədən, çünki biz çöl adamıyıq, və qərara gəldik ki, elə çəkilişimizi davam edək. Bir balaca indi gölün deyim də bunu gəzmək deyil mümkündür. Bu mümkün deyil ki, bütün hamısını gəzəsən. Amma bir çalışırıq gölün ən gözəl görüntülərini, yəni bir neçə yerdən sizə təqdim edək və göl haqqında az da olsa sizə məlumat verəcəm. Biz çöldəyik, bizi izləyin. Əbəs yerə bu yeri cənub bölgəsinin incisi adlandırmırlar. Yaşıllığa bələnmiş dağların ətəyində nazlı gözəllər kimi xumarlanan Xambulan sünkar mənzərəsi tərtəmiz suyu ilə Azərbaycanın 10 ən gözəl gölü siyahısında bərqərar olub. Uzunluğu 5, eni 2 kilometrdən artıq olan göl yerli əhali ilə yanaşı turistlərin də ən çox baş çəkdikləri yerlərdəndir. Əziz izləyicilər, nədənizə çatdırım ki, el arasında bura Xambulan gölü deyilir. Bəli, göldür, amma bu göl təbii göl deyil. Bu gölü 1976-cı ildə Xambulan kəndində, yəni aşağı hissədə bənd dikilib və dağdan axan o kiçik çaylarla və sol tərəfdə, bizdən solda, burada yuxarıda bir Bəşəru çayı axır və həmin çaydan çəkilmiş kanal vasitəsilə sentyabr ayının axırına qədər buranın su ehtiyatı saxlanılır. Və istənilən vaxt, yəni əgər diqqət yetirilir görür ki, lazım olanı su həcmini götürəndən sonra həmin kanal bağlanır və çay vaxtəsilə aşağı axıdılır. Və bu gölün su tutumu, yəqin ki, çoxlarınızda maraq qoyulacaq, 52 milyon kubometr su tutumu var bax bu gölü. Biz çöldəyik, bizi izləyin, səyahətimiz davam edir. Thank you.
Əziz dostlar, biz Xambulan gölünü gəzdik. Mən doğrusunu deyim, bura həm Xambulan deyirlər, həm Xambulaq deyirlər, nəyəsə. Biz Xambulan deyirik. Burada baxmayaraq ki, çoxlu sayda turistlər gəlir, amma gölün ətrafı tərtəmizdir. Yəni bu da ondan əvvəl gəlir ki, bura gələn insanlar özü ilə gətdikləri o yeməyi, içməyi və qalıqları, tullantıları özləri ilə aparıb lazım olan o xüsusi ayrılmış zibil yeşiklərinə atırlar. İndi isə səfərimiz biraz yuxarı, el arasında bura Bum şəlaləsi deyirlər, həm də Bəşəru şəlaləsi. Bax, yolumuz oradır, görək bu şəlalə hündürlüyü nə qədərdir, su tutumu təxminən də belə görək bu Ramramaydan ya Katixdan nə ilə fərqlənir. Nəysə, yolumuz həmin o şəlaləyədir, biz çöldəyik. Kirkan Milli Parkında şabalıd yarpaqlı palıd, dəmir ağac, vələs, lənkəran akasiyası, xəzər lələyi, kirkan əncəri, qafqaz xurması, azad və s. ağaclar daha geniş yayılmışdı. Bir qədər hündürlüyə qalxdıqca dəmir ağac və palıd ağacları azalır, onları fıstıq meşələrə əvəz edir. Burada adları Azərbaycanın qırmızı kitabına düşən bir çox nadir bitkilər var. Hə, əziz çöl adam izləyiciləri, biz gəlib deyilən o yerə çatdıq. Və burada nə üçün gəldik, bayaq qeyd elədim, yenə də qeyd edirəm ki, burada el arasında Bum adı ilə məşhur olan, yəni Bum şəlaləsi deyirlər. Amma çox yerdə bu şəlalə Bəşəru adı ilə rast gəlmişik. Elə çox gözəl şəlalədir, bilmirəm. Doğrusu deyim, bu gəldiyimiz müddətdə, bax bu meşə yolu ilə gələndə burada o qədər gözəl ağcaqayın ağacları əsasən mənim diqqətimi cəlb elədi. Çünki mən bu meşədə gördüyüm ağcaqayın ağacları hündürlükdə Azərbaycanın başqa meşələrində, yəni belə hündür ağaclara rast gəlməmişəm. Parkda 450 növ ağac və kol cinslərinin 174 növü mövcuddur ki, onların da 36-sı endemik növlərdir. Ağacların orta yaşı 120-150 ildir. Kirkan Milli Parkının yerləşdiyi ərazi təbii iqliminə görə rütubətli, subtropik xüsusiyyətə malikdir. Yolumuz uçurumlu, biraz qorxuluydu. Yəni bizim üçün bu problem yaratmır. Bir dərd olsa yenidir, təhlükəlidir. Yavaş-yavaş yenidikcə çayın şırılçını eşdirik, yəni şəlalənin şırılçını eşdirik və indi yeni yaşağa. Bizim danışığımız olmuşdu ki, xahiş eləmişdi ki, qoruq əməkdaşlarına bizim üçün babaxanı tapsınlar və biz burada babaxandan görüşməliyik. İndi yeni yaşağa çox istərdim o insanla görüşüm. Görüm, həqiqətən bu insan ağaca dırmanır ya nədir? Bizə deyiblər ki, babaxanı yəni yerdə tapmaq qeyri-mümkündür. Bu insan ancaq ağaclarda gəlir. Gedək görək elədir. Azərbaycanın hər qarşını yorulmadan, usanmadan gəzən çöl adamı komandası Cənub bölgəsinə səfərə hazırlaşan ərəfədə burada yaşayan qeyri-adi insan barədə məlumat aldı. O insan ki, bütün ömrü Hirkan meşəsindəki ağacların başında keçir. Hətta onun gecələr ağacda yatdığını deyənlər də vardı. Yerli cəmaatın Tarzan adlandırdıqları qəhrəmanımızın adı Babaxandır. Elə Kamal Dəniz də Hirkan meşələrində Babaxanı axtara-axtara gəlib çıxdı ormanın ənginliklərinə və həmin an gördüklərindən sözün həqiqi mənasında şoka düşdü. Ağacdan ağaca tullanan, qəribə bir cədli ilə ən nazik budaqları adlayan Babaxan bizə sözün həqiqi mənasında Tarzanı xatırlatdı.
Babaxan! Ha, neysen orada? Ha, bir düş aşağı, seninle burada işim var. Bir düş görüm aşağı. Düşerim. Bir an. Biraz işim var, gelirim. Ha, ne işin var orada? Gel bura. Ha. Kullanım, gelin. Bak da indi bu ağaçtan, o ağaçtan altına istiyorsan düş. Ha, buna bak, orada diyor. Ha, kardeş, böyle insan olur. Ha, buna kayırıyor. Karda diyor, ona bak. Ha, çetir bu uşağı da. Ha, yukarı yok, aşağı düş, aşağı. Bu saat gelirim, bu biraz ölgedim gelir. Ha, biraz ihtiyatlı açsan lan. Ehtiyatlı ol, yıkılarsan. Ha, kardeş, bu ne hündürse de. Düşeceğim. Baba, ihtiyatlı ol. Ha, buna bakın. Düşün. Ay, yavaş ihtiyatlı ol, biraz ihtiyatlı ol. Biraz ihtiyatlı ol. Ha, sen öldün mü? Sağ halal olsun. Ha, kardeş, senden düşüyorum aşağı. Ay, yok, yok, düş aşağı, düş aşağı, düş aşağı. Ha, buna kaydır. Ha, tamam. Sen kardeş, sen neçe yaşın var? 57'sin. 57? Ha, sen de... Benim aklıma geldi ki sen 30 yaşında rastlanmışsın. Köpeliydi, 8 yaşında. Ha, sen ele bildiğim için en kız adını neyse bulur. Ha, orası neyse çıkıyor, hardan çıkmıştın. Oradan. Bu ağaçtan sırf geçin sonuna. Evet. Kardeş, sen halal olsun. Bak, bu hemen o... Ha. Meşhur babakandı. Yani biz bilirdik ki bu haradasa buralarda da, ama demişler ki babakan buralarda tapmak olar. Sen halal olsun. Ol. Seninle bir defa da gelip burada görebiliriz. Ben de işittim ki. Gelirdik ha. Yani kardeşimiz gelir. Çıl adamı Kemal Belli. Yakıştırdım, sahibim çıkıp geldim ki sizden görüşem. Çok. Ben demin çıkıp değil. Çok şadım sizinle görüşmeye. Tabii ki Azerbaycan halımızı buradan sağlayacağım. Halal olsun sayesim. Hakikaten dedikleri kimi varsan. Ayakkabı diyorsun. Ya bunun altın görüm. Ben görüm. Mısmar zat var belki onun altında. Ben yok, ayakkabının altını görüm. Sürüşken diyor. Altında hiç ne de yok diyor. Ama sürüşür. Hele sürüşürsen hele çıksan o da. Hani neçen metre var? 20 metre vardı. Abi doh. Ben buradan konuşayım. Bu ağaçtan çıksan ondan keşfirsen ona. Evet. Sağ sözüm yok. Aziz izleyiciler, gözünüz gördünüz, ben burada bilmiyorum şimdi buna ne adı verin de ne adı diyeyim, buna ne insanıdır bu? Vallahi babir adamı değiller, Azerbaycan tarzını değiller, hamısı bu köyüne. Ne kadar o şey adlar var, sizliğiniz üstüne. Kesmişte ne, o mağlubuz adlar var, hamısını demeli, bana verirler. Yani bu hareketlerime göre deyirler bana. Sen Luşağlı'dan mı durmuşsun, ağzı da durmuşsun? Onda böyle diyor. Biz ayız adı yazdı, sen orada kaçırsın. Ay orada sana kim, sen orada kaçırlar sonra. Kısası diye, o, yani efsanevi adlar. O biri senin adına böyle geldi. Sen de mi söyleyeceksin? Belki uşak baktı seni, bəbir zat kovup, kaçıp korkundan çıkmışsan orada. Yok. Hele ondan yaranır da bir. Yok, her şey bir, nedense yaranır da bir. Uşaklıktan, ben hayvanatların... Ben burada yarpaklar var. Hayvanatların bile hareketlerini götürmüşüm. Çok bakmışım, benim havasım olur. Bəbir balalar neyse oynayır. Ayız balasını da çıxardı, oynadır. Durur bir de. Onlara bir çıxır, düşür. Tabir dəmsin. Bu heyvanatların bütün hərəkətlərini izləmişəm. Ha, indi hərəsindən bir şey götürmüşsən də, nə? O ağaca durmaşan heyvan. Ha, həm də mənim həvəsim olub, bax, maşıqa budur, uzaqdan burada maşıq eləməkdən. Maşıqdan mən heç vaxt durmamışam. Amma yarım çıxı var maşıqdan. Ey qardaş, özüm yaşına görə sağ halal olsun. Neysə, gedək. Sözüm yoxdur, sağ ol. Lənkəranlı Tarzanın qeyri-adi məharətini kameramızın yaddaşına köçürüb yolumuza davam edirik. Məqsədimiz bu yerlərin daha başqa bir möcüzəsi ilə, bəşəri şəlaləsi ilə görüşməkdir.
Gözəlliyə bax. Əziz çöl adam izləyiciləri, biz gəlib bax dediyimiz o Bum şəlaləsinə çatdıq. Belə gözəlliyi qoyub xarici ölkələrə getməyə ehtiyac yoxdur. Məqsədimiz odur ki, Azərbaycanımızın bu gözəlliyin sizə tanıtdıraq və əgər dincəlmək istəsəz, mən sizə doğrusunu deyim ki, burada insan özün cənnətdəyi kimi hiss eləyir. Lazımdır ki, gəlib bax bu gözəlliklərə, buna bax. Cənnətdir, cənnət. Lənkəran çayın sağ qolu olan Bəşəri mənbəyini 1800 metr hündürlükdən götürür. Minlərlə kilometr məsafə qət edən çayın qarşısını Hirkan Parka ərazisində iri saldaşlar qaya parçaları kəsir. Amma bu təbiət möcüzəsi qarşısındakı maneəyə məhəl qoymayaraq süzülür, özünə yol taparaq axır. Və həmin yerdə adı dillər dastanı, mənzərəsi vazgeçilməz, sərinliyi can məlhəmi olan bu şəlalə yaranır. Yeri gəlmişkən qeyd edək ki, Bəşəri sözünün etimologiyası da çay qolu deməkdir. Bax, çayın ətrafında, yəni bu Bum şəlaləsinin yanında hava çox sərindir. Yəni, deməkdə məqsədim odur ki, biz bütün vətəndaşlarımızı dəvət eləyirik bura. Nə deyim, özünüz gözəlliyi görün də. Mən söz tapıram bu gözəlliyi sizə çatdıram. Ən yaxşısı odur bizi izləyin və özünüz şahidi olun. Biz çöl deyik, bizi izləyin. Bəşəri bol suludur. Hər iki tərəfi sıldırım qayalıq olan şəlalənin mənsəbi iri saldaşlardan ibarətdir. Bu daşların üstündə saatlarla oturub ətrafı seyr etmək, üzərinə sıçrayan su damcılarından zövq almaq əsl relaksdır. Çöl adamı da bu fürsəti fövdə vermir. Yosun qoxulu havanı ciyərlərinə çəkir, ətrafı doya-doya seyr edir. Hirkan Parkının ərazisi təkcə nadir növ ağac, bitki və heyvanlarla deyil, həm də tarixi abidələri ilə məşhurdur. El arasında Divəkə adlanan bu qala da belə abidələrdəndir. Dəyicilər, biz bax burada Hirkan Milli Parkında olanda bizə dedilər ki, burada belə bir yer var, adı Divəkə deyirlər. Divəkə deyəndə biraz doğrusunu deyim, anlamadım ki, Divəkə nə deməkdir. Sonra bu bizi bu Hirkan Milli Parkında qarşılayan yoldaşdan soruşanda ki, Divəkə nə deməkdir? Dedi ki, div divdir. Kəsə deyir, talış dilində ev deməkdir, yəni divlərin evi. Doğrusunu deyim, bu qayalığı burada görəndə haradasa məndə belə bir fikir oyandı üçün ola bilər. Nəyə görə? Buradan baxıram, yuxarıda böyük bir yarğan var. İndi buradan şəlli olduğu üçün, belə tikanlı olduğu üçün mən çalışıram, bax bu hissədən, bu qayanın arxasından qalxım ora, görək bu divlərin evi, yəni Divəkədə hansısa belə bir mağara varmı, ora girək ya alınacaq, alınmayacaq deyə bilmərəm. Amma çox böyük qayalıqdır, üstü mamırdır. Yəni bu ad yaranıbsa, deməli burada nə isə olub ki. Yəni rəvayət nədənsə yaranır həmişə. Yəni görək də, bir dəfə baxaq görək. Ya.
Tədqiqatçıların sözlərinə görə, etimoloji anlamı divin evi mənasını verən bu qala Əmir Teymurun oğlu Miran Şahın hakimiyyəti illərində tikilib və bu hakimiyyətin 1394-cü ilə təsadüf etdiyini desək, demək, Divəkə qalasının 625 yaşı var. Belə yerlərə qalxanda biraz ehtiyatlı olun, çünki burada qurumuş otlar var. Ola bilər ki, belə yerdə ilan olsun. Abdi, ha bax, burada bir tarixi abidə, hətta bu haqda bizim məlumatımız da yox idi. İndi biz qalxıb onu da çəkərik. Qədimi bir tikili var orada. Bax, görürsünüz, belə yerlərə çıxmağın üstün cəhətləri nədəndir? Nədəndir? İndi çalışacağım, bax, o hündür qayanın üstünə çıxım. Orada bir qədimi tikili görürəm və onun haqqında mənim kiçik bir məlumatım var. O məlumatı da sizə çatdıracağım. Bax, indi mənim fikrim var, qalxam ora, bilməyəm, bəlkə də oradan da yuxarı qalxdıq. Amma çox təhlükəlidir. Əsas təhlükə nədən ibarətdir? Əgər qayanın üst hissəsi təmiz olsa, onun o dərəcədə də belə deyək də qorxusu yoxdur. Sıldırımdır, başa düşürəm. Amma mamır olduğu üçün ayağınızı qoya bilərsiniz həmin mamırın üzərinə və sürüşüb yuvarlana bilərsiniz aşağı. Amma biz çalışacağıq, o dərəcə bir yüksək hündürlük yoxdur, amma biz çalışacağıq ora. Çıxaq biraz təhlükəlidir. Onsuz da bizim bütün çəkilişlərimiz hamısı təhlükədir. Amma yenə də çıxacağıq. Orada tikili olub. Və bu tikili hətta kimin olub, onun haqqında da məndə bir balaca məlumat var. Və o məlumatı da sizə çatdıracağım. Burada məllə başlı qala olub ki. Görün, divar nə qədər belə möhkəm tikilibsə, divarın alt hissəsi, yəni qaya üzərində inşa olub, amma bəri bu ağırlıq düşən hissəsi, alt hissəsi uçubdu, amma yenə də divar olduğu kimi durur. Ağacın bitməyinə baxın, bu ağac nə fantastik yerdə bitir. Bax, bir dənə xahiş edirəm, ora çəkin, məni buraxın, keçin ora. Bu ağac daş üzərində bitir, bu fantastik bir... Oh. Burada əməlli başlı çıxmaq yeri var. Bax, burada kərpiş qırıqları da görürüm. Deməli, çay daşından və kərpişdən inşa olunmuş bir qala olubdur. Yəni, eynən başqa qalalarda olduğu kimi, bax, burada, yəni, küləyin gətirdiyi torpaq nəticəsində ağac kötükləri bu qalanın iç hissəsini doldurubdur. Amma qala divarları, indi ora yenəcəm, qala divarları olduğu kimi qalır. Bax, burada hündür hissəsi, bax, bu bayaq aşağıdan göstərdiyimiz qalanın o böyük divarıdır. Burada bir dənə... Bura peç yeri olub, burada soba olub, nəysə olubdu, ya qapı olubdu. Bu da torpaqla dolubdu. Hətta, bax, görürsünüz, o çox möhkəm gəclə, qumla, əhəng məhlulunla inşa olunmuş qala olub və bişmiş kərpişdən. Bura baxaq indi. Burada da, bax, bu da qalanın bir divarı. Bax, görün, bu qalanın tikintisində hansı böyük daşlardan istifadə olunubdu, baxın. Bunu nə ilə qaldırıblar bura? Böyüklüyünə baxın. Bəlkə də 500 kilo olar. Amma eynən başqa qalalarda olduğu kimi, bu qala divarları üzərində ya qalanın o iç hissəsində bitmiş ağaclar əlbəttə ki, bu qalanın dağılmasına gətirib çıxarır. Üst-üstə qalaqlanmış saldaşlara bu 600 illik tarixə toxunduqca çöl adamına qəribə hisslər bürüyür.
bir anlıq burada yaşanan, baş verən hadisələri hiss edir. Bu yerləri özünə sığınacaq etmiş insanların yaşayışını, güzəranını gözləri önündə canlandırır. Diqqət yetirsək görərik ki, bu qalanın inşası vaxtı, bax bu otaqlar çox yəni dərin olubdur. Bax bu durduğumuz yer adi torpaqla və torfla örtülübdür. Yəni ağac qırıntılarının, yarpaqlarla. Mən şəxsən fikirləşirəm ki, yəni bu mənim öz şəxsi fikrimdir. Biz burada bir balaca əl gəzdirilsə, arxeoloji qazıntılar aparılsa. Mən bilmirəm bu qalanın adı nədir. Bilirəm ki, bu Əli Şah deyilən bir şəxsin qalası olubdur. Burada belə bir şah yaşayıbdır. Və biz hələ ki dəqiqləşdirənə qədər siz məlumatlı olasınız deyə biz qərara gəldik ki, bu qalaya elə Əli Şah qalası, Əli qalası adı verək. Çünki nəyə görə? Əgər burada bu qalanın belə deyək, inşa etdirən, qalanı inşa etdirən, bu qalada yaşayan insan Əli olubsa, bura elə Əli qalası da demək lazımdır. Qala bax bu yerdə təxminən 50 metr belə, 60 da belə. Bax bu ərazini əhatə eləyib və buradan baxanda arxa tərəf biraz uçurumdur. Ön hissə çökəklik və hətta Xəzər dənizi belə görünür. Onun üçün də qala tikmək üçün ideal bir yer olubdur. Çünki yüksək dağ zirvəsində bilirik ki, uçqunlara meyilli olan dağ zirvələrində, yəni diqqət edirsək, burada torpaqla qayanın qarışığıdır. Yəni bu uçquna daha meyillidir. Amma bu böyük sal qayalar möhkəm olduğu üçün onlar Əli Şah qərara gəlib ki, qalanı bax burada inşa eləsin. Bir çöl deyik, bizi izləyin. Bax bu günləri biz özümüz üçün, bilmirəm kimlər üçün, amma biz özümüz üçün yeni bir qalanı kəşf elədik. Və yaxşı ki, heç olmasa o, bax, Əli Şah tərəfindən inşa olunduğu məlumatımız olub. Və bu da bizim Əli qalası. Uzun, yorucu bir günün sonunda ac mədəni doyurmağın tam zamanıdır. Bax, bu məqamda demək istəyirik ki, Kamal Dəniz ilk dəfə olaraq olduqca fərqli və qeyri-adi yemək bişirəcək. Əziz Çöl Adam izləyiciləri, mənim bu dəfə yemək bişirməyim çox belə ətədimi bir ağla gəlməz bir formada olacaq. Bunun üçün mənə bir dənə balta, bir dənə bax belə el arasında deyirik, kəlbətin, toyuq əti, duz göz yerində və vedrə lazımdır. Yəqin çoxlan gülmək istəyir ki, bu nə üçün lazımdır? Yadımdan çıxmışdır, bir də mənə məftil deyirik də bu. Bax, o məftildən gələk olacaq. Gəlin belə, mən sadəcə olaraq yavaş-yavaş başlayayım bax bunu hazırlamağa. Siz diqqətlə məni izləyin. İlk öncə başlayırıq, götürürük vedrəni. Biraz bura odun atım, ocağımız sönməsin. Kəlbətinlə. Vedrənin bax bu hissəsi çıxardırıq, bizə lazım deyil o. Və bax bunları bu formada qatlayırıq. Bir növ həm götürəndə asan olmaq üçün qazan rolunu oynayır. Sonra götürürük bax bu böyük odunu, nəzərinizə çatdırım ki, bu odun ağcaqayındır. Və başlayırıq onu doğramağa, bax bu formada. Yəqin çoxlarınız fikirləşir ki, mən bu ağacın içində ya hansı formadasa nəyisə hazırlamaq istəyirəm. Düz fikirləşmişsiniz. Amma
Ağacın içərisində yox. Bax bu doğradığımız odunları yığırıq vedrənin içərisinə. Fikirləşməyin ki, mən vedrənin içində ocaq qalama fikrim var, xeyr. Mənə elə gəlir ki, bəs eləyər bu qədər. Sonra götürürük məftili. Təxminən bura yığdığımız bax bu odundan 5 santimetr bu həlqə hündürlükdə yerləşməlidir. Bax bu formada. Bax təxminən belə. Bax bu formada bir setka hazırdır. Bax bu setka nə üçündür? Çünki bunu biz yerləşdirəcəyik vedrənin hissəsinə, sonra ətlər qoyacaq bunun üzərinə. Ətlər burdan həmin o doğradığımız bu odunun üzərinə düşməsin deyə. Bax bu forma. İndi vedrə qızmalıdır. Vedrə qızan vaxtı içəridə olan o odun qırıntıları qızışmalıdır və tüstüləməyə başlayacaq. Yəni kiçik belə tüstüləməyə başlayanda biz yenidən odun əlavə eləyib və vedrənin ağzını bağlayırıq. Çalışmaq lazımdır ki, vedrənin ağzı bağlı olanda ora hava çəkməsin. Əgər hava çəksə, içəridə alışma baş verəcək. Əlbəttə ki, ora qoyduğumuz ətlərimiz xarab olacaq. Sadəcə olaraq, bax, bu ətimizi duzluyuruq buna. Yəni, bunu bir neçə formada hazırlamaq mümkündür. Biz sadəcə qərara gəldik ki, bu əti hissə verməklə hazırlayaq. Və heç bir başqa ədviyyat əlavə olunmadan sadəcə olaraq duz və həmin bizim o ocaqdan çıxan his. İndi vedrə qızmalıdır. Vedrə qızan vaxtı içəridə olan o odun qırıntıları qızışmalıdır və tüstüləməyə başlayacaq. Yəni kiçik belə tüstüləməyə başlayanda biz yenidən odun əlavə eləyib və vedrənin ağzını bağlayırıq. Çalışmaq lazımdır ki, vedrənin ağzı bağlı olanda ora hava çəkməsin. Əgər hava çəksə, içəridə alışma baş verəcək. Əlbəttə ki, ora qoyduğumuz ətlərimiz xarab olacaq. Gözləyək təxminən 3 dəqiqə. Əziz izləyicilər, diqqət yetirdinizsə, bax, vedrənin içindən su çıxmağa başladı. Bu da deməkdir ki, vedrənin alt hissəsi qızıb və odunlar da yavaş-yavaş qızmağa başlayır. Və bu vaxtı biz sadəcə olaraq, bax, vedrənin ağzını bağlayırıq, bax, bu formada. Mən çalışıb ora kiçik bir daş qoyacağım ki, yəni qoymasaq da olar, biraz ağırlıq olsun. Bax, bu formada. Bax, belə. İndi odunumuzu atırıq. Onu da nəzərinizə çatdırım ki, həddindən artıq çox odun da qoymaq lazım deyil. Bu biraz həzin-həzin bişməlidir. Bax, yəni mən təxmini 25 dəqiqə vaxt keçdi və tüstünün rəngindən bilirəm ki, bizim bu ət bişirdi və sonrakı proses nədən ibarət? Əsasən, və bunu belə ocağın üstündən yerə qoyanda lazımdır ki, 1-2 dəqiqə gözləyəsən, o isti biraz yensin aşağı və sonra, bax görürsünüz, 5 dəqiqə gözləmək lazımdır ki, biraz bu ətə hava dəysin və biraz soyusun, yəni biraz soyuq olsun. Bax,
Ərgi nədədir? Hissə verilmiş, yəni meyvə ağacında hissə verilmiş ətlə adi meşə ağacında, yəni belə deyək də, şam ağacında ya hansı başqa ağacda hissə verilmiş ətin fərqi. Çünki bax, bu ağaclarda, mən bayaq sadaladığım ağaclarda, əsasən meyvə ağaclarında hissə verilmiş ətdə acılıq hiss eləmirsən. Bax, indi ilə burada olduğu üçün. Biraz da uğraşırdı. Bax, rəngi bayaq qeyd elədim. Görürsünüz, qızılı rəngli olur. Bax, bu bax. Əsil hissə verilmiş. Məsləhət olar ki, əsasən bu hissə verilmiş əti gözləyəsən, tam soyusun, sonra yiyəsən. Çünki bu, belə deyirlər də, isti halda hissə verilmiş olur. Bir də var, soyuq halda, yəni hissə verilmiş. Bax, əsasən bax, bu indi biz hissə verdiyimiz isti halda hissə verilir və bunu gözləmək lazım, soyusun, sonra isə bunu yiyəsən. Biçüldəyik, bizi izləyin. Səyahətimiz bax, burada bitir və gələcək səyahətlərimizdə çalışacaq ki, daha çox bildiklərimizi sizə çatdıraq. Çöl adam verilişini izləyə bilməmsiniz, heç bir narahatçılığı yoxdur. Sadəcə olaraq Xəzər Media YouTube kanalına abunə olun və Çöl adamı verilişini rahatçıqla izləyin.